Paytaxtda isə sərnişin avtobusu avtomobillə toqquşub. Hadisə Qaraqarayev prospektində metronun Xalqlar Dostluğu stansiyasının qarşısında baş verib. 40 nömrəli marşrut xətti üzrə hərəkət edən avtobus dayanacaqda olduğu zaman qanunsuz sərnişin daşıma ilə məşğul olan Toyota Prius markalı minik avtomobili arxadan avtobusa dəyib. Daşıyıcı şirkətdən verilən məlumata əsasən qəza nəticəsində avtobusda olan sərnişinlərdən 4 nəfər və mini avtomobilin sürücüsü xəsarət alıb. Onlardan 4-ü ilkin tibbi yardım göstərilərək ambulator müalicə üçün evə buraxılıb. Hadisə ilə bağlı araşdırma başlandığını deyən Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi qəzanın baş verməsində əsas diqqəti mini avtomobilləri ilə qanunsuz sərnişin daşımalara çəkib. Müvafiq qurumlar tərəfindən də araşdırma aparılır, eyni zamanda agentlik tərəfindən də araşdırma aparılır. Diqqəti əsasən qanunsuz sərnişin daşımalara yönəltmək istərdim. Çünki qanunsuz sərnişin daşımaların mövcudluğu həqiqətən də müntəzəm marşrut xətləri üzrə qanuni normal sərnişin daşımaların işində çox ciddi çətinliklər yaradır.